Bəli, əsl qatil. Bəli, əsl qatildir. Bəli, var. Sübutlar? Bəli, var. Sübutlar var. Baxmaq istəyirsinizmi? Bəli. Kağızlar bəri gətir. Gəl kağızlar bəri. Gətir kağızlar. Yəni biz sizə yaxınlaşdıq ki, sonra deməyin ki, bizə haqq vermirsiniz. Söz haqqı vermirsiniz. Xanım ancaq başqa cürə yanaşır. Bu qədər, canım sağ olsun. Qarşı tərəf İlki Süleymanovun günahsız olduğunu deyir və yetərincə sübut yoxdur. Biz, yetərincə sübut, sübut 4 dənə qurum yalan danışır. Təqdim edin də həmən sübutları, zəhmət olmaz. Gedir onlarda da var. Mətbuat üçün təqdim edin. Buyurun. Bu qədər. Bu qədər. Dövlət yalan danışır. Sizə də dövlət çörək verir. Orada oturanlara da dövlət çörək verir. Heç nədən də məhbubatdan da çəkinmirəm. Heç bir məhbubatdan da çəkinmirəm. Başqa deyəcəyimiz nəsə var mı? Əlavə edəcəyimiz. Deyəcəyimiz sübutlar əldədir. 100 dənə bir-biri bəyəxinə var. Haqqı sübutlar əldədir. Qatil olardı. Nədən bilirsiniz qatildir? Hökumət deyir olardı. Hökumət deyir olardı, sübutlar var əlimizdə, 100 dənə bir-biri fərqlər var əlimizdə. Yəni, hökumət deyirsə, yəni odur. Hökumət deyir odur, hökumət deyir odur. Gedir, hamı mən dizlərinə yapıb, saçmıyor, üzümüyor, orşad çatdırmış. Bizim hökumətimizdir. Bizim vəkilimizdir, yerimizdir, hökumətimizdir. Hökumətdir. Biz hökumətimizə inanıyoruz. Hökumət hansı sübutlarla sübut edib ki, hökumətin adamları gedir sübut edib. Hökumət yollayıb, deyək, kağızlar, senatlar yollayıb, 100 dənə vəqlər ki, ay bala, qatiliniz bulardır. Siz bilirdinizmi ki, İlkin Süleymanovdan ifadə alınarkən, İlkin Süleymanovdan ifadə alınarkən işkəncəyə məruz qalıb? Biz bilmərdik, hökumət deyir olardı. Başa düşmə hökumət deyir, amma İlkin Süleymanov deyir ki, mənə işkəncə verilibdir. İşkəncə də verilib, qələt edir, hökumət deyir odur, olardı. Gedir fəhlələr, yığır, gətirilir, gün 30 maata işləyir fəhlələr, dərdin alayım, gəl bizlə gidək. Gedir şəhid ailələrə dizlərini yolu, saçın yolla ki, müsabıqa verin ki, İlkin deyil. Hökumət deyir oldu, mənim saçlarım ağrı, saçlarım arasılmışım, haq yerini tapsın. Siz kimsiniz? Haq yerini, mən bilin, Nərminin nənəsi. Nənəsi, mənim saçım ağarmamışdı, bir dənə tükümanı, mənim saçımı 2 ildə balam ağar. Onların zulümlə, nəziyyətlə baxmışım. Mən əllərimin, gözümün birində xarab, əllərimin əziyyətinə yekər atmışım. Gəl dedim, haq. Onlar kimi biz hökumət pulu yemərik. Onun pullarını yemərik, hökumətin pulunu yemərik. Əlimizin zəhmətini dolanan bir adam. Fəalək, kasıq kişini qızıyam. Hansı ki, bütün gətdikləri adamları pulunla tutub gətirirlər. Hansı pulunla tutub gətirirlər. Var mı əlinizdə sübutlar? Həmin bax, onlar qarşı tərəf. Əlinizdə sübutlar var mı? Sübut mu, deyirəm. Onlar yaxda gəşər, 10 yaşında. Hədəni danışın. Görməmişəm, deyirlər. Kim deyir? Halim canmada hamısı. Gələnləri, o gələnləri tanıyırsın. Gələnləri tanıyırsın. Yatar mı? Qıraqdan da gələn var. Qıraqdan da gələn var. Baş prokuror gəl, milli təhlükəsizlik nazirliyi gəl. Bəli, var. Xanım adığın da var. Yox, onu demirik. Onun atası deyir ki, aynası batırılı, tapılı, tapılı. Mən nə bilim kimi? Gözünə batırılı. Sən nə bilirsən? Sən də ki, soruş da, bu gələnlər kimi? Bir-bir yaxınlaş, yenə kimdir? Məkullara para girin. Onlar diyarlı gəlir. Nə olur onların başında? Qarşıyım.